sığal çəkib məhəbbətə, daha necə bəsləyəcəm? Daha necə göz yaşımı ovucumda gizləyəcəm? Qatar kimi düzülmüşəm. Sevda mənəm, kədər mənəm. Vücudunda yer qalmadı, başdan başa kədərdənəm. Bir nabələ dömür kimi itirmişəm öz başımı. Ürəyini isladacaq, İndi gəl yığ göz yaşımı. Yığ ki ömrün islanmasın, boğulmasın saadetin. Bu vicdan ki səndə vardı, ahım yetə, sənə çətin.